Mama, heç bilirsən bu gün biləm elçi gələcək. İş bəlli də dədəsi kimdir? Dədəsinin çərxanası var. Bəlli də nənəsi kimdir? Nənəsi də ölüb. Nənəsi ölüb. Hə, ya nənəsi yox. Onda bəlli də özü kimdir, hə? Özündə Land Cruiser var. Deyəm qızım, libasın var bu gün axşama. 2-3 çiçək evdə varımdı. Deyirsən elə onlardan Yo, yo, yo. Elə gedək biləvə taza libas alacam Mantoşikkodan. gedək də. İndi onun dədəsi ölüb, nənəsi gedib çərxana alıb, oğlunu oğlu gələ mənə elçi, hə? Mama, bu nə cürdür? Tez çiklənər. Mən mənə geyim. Budur bu, bu gözəllikdir. Bu axı gərədir. Eşki rəngi eşki. Geç, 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 içinə bax gəlim. Get başına dolan. Mama, Cana. və bu mənimlə tökülür axı. Allah, qız lap da şəstə bəstə görsən, gör nə gözəl oldu, elə bu götür gedək. Yaxşı da. Söydün? Hə. Başıma dolan, mən də bunu söydüm. Onu mən söymüşdüm axı. Baba bu kefirdir, deyirəm mən geyinim. Gözdən düşüm, sən gözdə ol. Allah adama bir sənə tay nənə versin. Abbas Əli vəsiyyət eləmişdi, mən gedəndən sonra təhq olma. Evikdir, kərxanası var. Neçə oldu? Bacı ikisi با هم elə 1200. 1200. Bəli. Onda o neçə? O da 298. Bizim burada şuru qiymətlərimiz 298-dəndir. Deyirəm, oğlan subay əmisi za yox. Necə? Ucuzdur, bir də adamanto götürə xalava. Ayrı adamı yox. Vardı, bat, sən gəlsən, elə birini sənə götür.